Avqustun 22-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva 5-ci İslam Həmrəyliyi oyunlarında nəticə əldə etmiş idmançılarla görüşüblər. Dövlətimizin başçısı görüşdə çıxış edib. Əziz dostlar, əziz idmançılar, siz bir neçə gün bundan əvvəl Konya'dan vətənə qayıtmışsınız. Böyük qələbə ilə qayıtmışsınız. Bir daha ölkəmizin idman şöhrətini yüksəklərə qaldırmışsınız. Bu münasibətlə sizi ürəkdən təbrik edirəm və sizə əldə edilmiş nailiyyətlərlə bağlı öz təşəkkürümü bildirmək istəyirəm. Əminəm ki, Azərbaycan xalqı sizinlə fəxr edir. Çünki bir daha bütün dünyaya göstərmişsiniz ki, Azərbaycan idman ölkəsidir. Azərbaycan idmançıları öz gücü ilə seçilən idmançılardır. 5-ci İslam Həmrəyliyi oyunlarında 4-cü yerə layiq görülmək çox böyük nailiyyətdir. Və bu nailiyyət onu göstərir ki, bizim əvvəlki uğurlarımız təsadüfi xarakter daşımırdı. Bildiyiniz kimi 5 il bundan əvvəl Bakıda 4-cü İslam Həmrəyliyi oyunlarında komandamız 1-ci yerə layiq görülmüşdür. Bu da təbiidir, çünki öz doğma divarları həmişə idmançılara əlavə köməkliyi göstərir. Bu dəfə isə çox gərgin mübarizə nəticəsində biz 4-cü yerə layiq görüldük. Onu da bildirməliyəm ki, oyunlarda ölkələrin ən güclü idmançıları iştirak edirdilər. Və bizim idmançılarımız 99 medal qazanaraq, onlardan 29-u qızıl medal bir daha ölkəmizin gücünü göstərmişdir. Onu da deməliyəm, bu da çox sevindirici haldır ki, idmançılarımız 19 idman növündə medallar qazanmışlar və bu da onu göstərir ki, idmanın bir çox növləri ölkəmizdə uğurla inkişaf edir. Əlbəttə ki, birinci yerdə, əgər belə demək mümkündürsə, güləşçilərdir. 23 medal qazanmışlar, onlardan 8-i qızıl medal. Bu da təbiidir, çünki güləş bizim milli idman növümüzdür və güləşdə ənənəvi olaraq biz uğurlar qazanmışıq. İkinci yerdə gimnastikanın nümayəndələridir. 3 növ gimnastikada idmançılarımız 17 medal qazanmışlar, onlardan 8-i qızıl medal olmuşdur. Və üçüncü yerdə qeyri-olimpiya idman növü kickboxing idmançılarıdır. Onların qazandıqları medalların sayı 15-dir, onlardan 3-ü qızıl medal. Yəni, bu doğrudan da böyük nailiyyətdir, çünki bu oyunlarda 50-dən çox ölkə iştirak edirdi və yenə də deyirəm, mübarizə çox gərgin keçirdi. Mən sizinlə oyunların açılış günündə Konya'da görüş əsnasında əmin olduğumu bildirmişdim ki, siz ölkəmizi layiqətlə təmsil edəcəksiniz. Şadam ki, belə də oldu. Və bir daha nəinki bütün müsəlman aləmi, bütün dünya idmançılarımızın gücünü görmüşdür. Hər dəfə bayrağımız qaldırılanda, himnimiz səslənəndə hər bir Azərbaycan vətəndaşı haqlı olaraq qürur hissi keçirir. Hər qələbə bir daha bizim şöhrətimizi artırır. Və mən sizinlə Konya'da görüş zamanı demişdim ki, sizin üzərinizə əlavə məsuliyyət düşür, çünki siz bu oyunlarda qalib ölkəni təmsil edəcəksiniz və bu həm çox qürur verici amildir, eyni zamanda böyük məsuliyyətdir və bu məsuliyyəti dərk edərək siz ölkəmizi ləyaqətlə təmsil etmişsiniz. Baxmayaraq ki, əfsuslar olsun ki, bəzi hallarda hakimlər sizə qarşı ədalətsiz olmuşdular, qərəzli olmuşdular. Mən imkan daxilində yarışları izləyirdim və görürdüm ki, nə qədər böyük ədalətsizlik bizim idmançılarımıza qarşı göstərilir. Amma buna baxmayaraq, siz
təmkinlər, həm özünüz, həm də ki sizin məşqləriniz çox düzgün addımlar ataraq öz gücünüzü sübut etməyə çalışıb və buna nail olmuşsunuz. Bu oyunlar qardaş ölkədə keçirilmişdir və əlbəttə ki, bizim idmançılar özlərini çox rahat hiss edirlər. Hər bir idmançı özünü öz evindəki kimi hiss edirdi və biz açılış mərasimində onun da şahidi olduq ki, Azərbaycan komandası stadiona daxil olanda bizim türk qardaşlarımız necə səmimi və hərarətlə idmançılarımızı qarşılamışlar. Elə bir ki, Bakıda bizim komandamız stadiona çıxıb. Bu, doğrudan da bir daha bizim xalqlarımızın nə qədər bir-birinə bağlı olmasını göstərir. Onu göstərir ki, təkcə prezidentlər bir-birinə qardaş deyil, eyni zamanda xalqlarımız, idmançılarımız və orada stadionda on minlərlə tamaşaçı Azərbaycan komandasını öz doğma komandası kimi qarşılamışlar. Və fürsətdən istifadə edərək Türkiyəni, onun idmançılarını həm oyunların yüksək səviyyədə təşkil olunması, həm də ki, oyunlarda birinci yer tutması münasibətilə ürəkdən təbrik etmək istəyirəm. Və onu da bildirməliyəm ki, bu oyunların keçirilməsi əlbəttə ki, böyük təşkilatçılıq məsələlərini də əhatə edir. Hatırlayıram, biz 2017-ci ildə oyunları hazırlayarkən bir çox təşkilatın məsələlərini həll etdik. Və hər bir ölkə bu səviyyədə oyunları keçirə bilməz. Konya oyunları rəsmən 5-ci İslam həmrəliyi oyunları sayılsa da, əslində bu oyunlar cəmi 4 dəfə keçirilib. Birinci oyunlar Saudiya Ərəbistanında, ikinci İndoneziyada, üçüncü Azərbaycanda, dördüncü isə Türkiyədə. Amma rəsmən bu 5-ci həmrəliyi oyunları sayılır. Yəni, demək istəyirəm ki, oyunları keçirmək o qədər də asan məsələ deyil və burada Türkiyə tərəfi əlbəttə ki, çox yüksək qiymətə layiqdir. Oyunlar artıq tarixdir. İdmançılarımız bu medalları əminəm ki, qürur hissi ilə daşıyacaqlar. Ancaq indi biz gələcəyə baxmalıyıq. Bundan sonra Azərbaycan idmanının inkişafı ilə bağlı hansı addımlar atılmalıdır? Son vaxtlar siz də yaxşı bilirsiniz ki, bir neçə federasiyada dəyişikliklər baş verdi. Bu təbii idi, bu qaçılmaz idi, çünki bəzi federasiyalarda artıq mən görürdüm ki, durğunluq hökm sürür, nəticələr əldə edilmir. Bəzi idmançılarımız ümumiyyətcə beynəlxalq yarışlardan məhrum edilmişlər və onları müvafiq beynəlxalq idman qurumları bütövlükdə federasiyaları cəzalandırırdılar. Bəzi hallarda əsaslı, bəzi hallarda əsassız, amma əfsuslar olsun ki, bu hallar baş verib və görürdük ki, artıq yeni təkana ehtiyac var və bu yaxınlarda federasiyalarda və eyni zamanda Gənclər və İdman Nazirliyində baş vermiş dəyişikliklər əminəm ki, həm idmançılar, həm idman ictimaiyyəti tərəfindən yüksək qiymətləndirilir, çünki nəticələr göz qabağındadır. Çünki idmana cavabdehlik daşıyan qurumlar idmançılarla daim bir yerdə olmalıdırlar. Hər bir idmançını tanımalıdırlar, onun problemləri ilə məşğul olmalıdırlar. Və hal-hazırda edilmiş dəyişikliklər nəticəsində mən görürəm ki, nəticələr də var və olacaq. Və əsas odur ki, Azərbaycan idman ictimaiyyəti belə mütəşəkkil qüvvə kimi bir nöqtəyə vursun. Hər zaman bu diqqət mərkəzində olan məsələ idi ki, Milli Olimpiya Komitəsi, Gənclər və İdman Nazirliyi, federasiyalar, klublar
idman cəmiyyətləri bir nöqtəyə vursunlar, komanda şəklində fəaliyyət göstərsinlər və birlik olsun. Çünki mən 97-ci ildən Milli Olimpiya Komitəsinin prezidentiyəm və bilirəm hansı ölkələrdə hansı proseslər baş verir. Və bir çox hallarda idmana cavabdehlik daşıyan qurumlar arasında birlik yoxdur. Əksinə ziddiyyətlər var. Bax, bizdə bu birlik var və bu hesab edirəm ki, uğurlarımızın əsas şərtlərindən biridir. Və əlbəttə ki, peşəkar idmançıları yetişdirmək asan məsələ deyil. Və məşqçilər, idman mütəxəssisləri çox böyük əmək sərf edirlər. Seleksiya işləri çox düzgün aparılmalıdır. Bizim bölgələrimizdə çox böyük istedadlar var, uşaqlar, yeniyetmələr. Sadəcə olaraq onları seçib tapmaq lazımdır, idmana cəlb etmək lazımdır. Və bugün Azərbaycanda idmana və xüsusilə idmançılara olan münasibət, əminəm ki, gəncləri, uşaqları da idman bölmələrinə gətirəcək. Çünki həm idmanla məşğul olmaq üçün şərait var, təkcə bölgələrdə 50-yə yaxın Olimpiya idman kompleksi fəaliyyət göstərir. Bakıda biz Avropa oyunlarını keçirmişik, dünya çempionatlarını keçirmişik. Yəni, bütün imkanlar var və idman bölmələrinə gələn uşaqları seçib onları yetişdirmək lazımdır. Həm güclü idmançı kimi, həm ləyaqətli vətəndaş kimi. Bu da çox vacib məsələdir və mən çox şadam, çox sevinirəm ki, bizim idmançılarımız ölkəmizi dünyada ləyaqətlə təmsil edən idmançılar, onlar məişətdə də nümunəvi davranışla fərqlənirlər. Bu çox vacibdir. Həm təvəzzükarlıq, həm vətənə bağlılıq, milli dəyərlərə bağlılıq, fiziki güc, mənəvi güc. Çünki fiziki güc, mənəvi gücü də, necə deyərlər, gücləndirir. Oyunlardan sonra isə əlbəttə ki, istirahat dövrü olmalıdır, amma çox çəkməməlidir. Çünki qarşıda yay olimpiya oyunları durur, o qədər də çox vaxt qalmayıb, cəmi 2 il qalıb. Ona görə yaxın aylarda artıq hazırlığa başlamaq lazımdır. Ondan sonra təsnifat turnirləri başlayacaq, komandamız formalaşacaq və hesab edirəm ki, indi bütün idman qurumlarının əsas məqsədi yay olimpiya oyunlarına hazırlıq olmalıdır. Və burada da mən əminəm ki, bütün idman qurumları öz vəzifə borçlarını bilirlər, yaxşı dərk edirlər və beləliklə yay olimpiya oyunlarında da biz ölkəmizi ləyaqətlə təmsil edəcəyik. Bir daha sizi ürəkdən təbrik edirəm, bütün komanda üzvlərini, medal qazanmış idmançıları, medal qazana bilməyən idmançıları, onlara da mən səsləyirəm ki, onlar necə deyirlər, peşman olmasınlar. Hələ gələcəkdə bir çox yarışlar var. Sadəcə olaraq vətənə sevgi, öz peşəsinə sədaqət, yorulmaz fəaliyyət, hazırlıq. Çünki hazırlıq olmadan heç bir nəticə olmur. Nə siyasətdə, nə idmanda, nə həyatda. Siz artıq bir daha Azərbaycanın şöhrətini qaldırmısınız və necə ki, bugün bayrağımız Qarabağda, Zəngəzurda dalğalanır, idman arenalarında da dalğalanır, əminəm ki, əbədi dalğalanacaq. Bir daha sizi təbrik edirəm.